Rusiya payıza qədər Türkiyədən idxal edilən pomidorlarla bağlı kvotanı dəyişməyəcək. Rusiya baş nazirinin müavini Arkadi Dvorkoviç bu barədə yerli mətbuata açıqlama verib. Bildirib ki, gələn aydan Rusiyada pomidor istehsalı artırılacaq və bazara daha çox yerli məhsul çıxarılacaq. Mütəxəssislər düşünür ki, proses Azərbaycandan pomidor ixracına ciddi təsir etməyəcək. Birincisi ona görə ki, bu mövsümü xarakter daşıyır və bir neçə ay sonra Rusiyada yenə pomidor idxalına kəskin tələbat yaranacaq. İkincisi isə Azərbaycan pomidoruna təkcə Rusiyada deyil, yeni bazarlarda da tələbat var. Qeyd edək ki, ötən il ölkəmizdən Rusiyaya 150 min ton pomidor satılıb. Rusiya bazarı heç də belə deyək, Azərbaycan məhsulları üçün, pomidor üçün yeganə bazar hesab olunmur və bizim körfəz ölkələri üçün və Avropa ölkələri üçün potensialımız böyükdür. Körfəz ölkələrlə müqayisədə nəqliyyat, logistika və məsafə baxımından heç bir problem yoxdur. Təxminən eyni məsafədir. Yerlərdə məhsullara tələbat var. Sadəcə bugün yenə deyirəm, Rusiyadan gələn, Rusiyadan artıq əlaqələr qurulub, təchizat gedir və sahibkarlar bir növ rahatdılar və yeni istiqamətlərə diqqət yönəltmirlər.